أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر فصل لربك وانهر إن شانئك هو الأبتر. صدق الله العلي العظيم. اللهم صل على محمد وآل محمد. فاما او کادوچی حضرت رسول اکرم تقدیم لی فاطمیه، من ده بودا سیزه تقدیم لیرم انشاءالله بو جیجدن اله باشلاسیز عمل لیمه. چوخ زحمت یوخده، ایکی دقیقتن چوخ زحمت. حضرت رسول اکرم محمد ابن عبدالله صلی الله علیه و آله وارد oldu. Xanım dəstas çəkirdi o əl dərmanından. Xanım durdu atasının ayağına. Ya Resulallah salam, qızım yorulmayasan, nə iş görsən? Dedi ata, evin işi yorur biləmidən. Dedi biraz da mən sənin işini çətinlədim, eybi yoxdur. Qızım, istəsən rəxtxaba varid olasan gecə, əvvəl bir dənə Quran oxu. Bir Quran tamam elə. Ondan sonra Quran tamam eləyəndən sonra beytin ziyarətini elə. Məkkəni ziyarət elə. Ondan sonra müminini, müminatı özüvə duaqu qərar ver. Axirində 124 min peyğəmbər özündən xoşnud elə, varid ol rəddxa bu var. Ata, xanım təbəssüm elədi. Ata, bu olan işdir. Nə qədər çəkər, mən bir Quran oxuyam, nə qədər çəkər, mən gedəm məkkənizi yap, buyurdu. Əvvəl ki, sizsən varid olasan rəhmə, qəşəh yadında saxla, elə bu gecədən inşallah sən də adət eləcənən inşallah zərəli mənim, xeyri sənim. Üç dənə qulhu Allah oxuyatsan, Sure-i qulhu Allah üç dənə, çox yox. Elə bil bir Quran tamam elədin qızım. 2000-ci istisən Məkkəni ziyarət eləyəsən, o səvabı yazala. Sübhanallahi vəlhamdülillah və la ilahə illəllahi və allahu əkbər. Məkkəni yazdıla sən nami əmal. Fə əmma müminin müminat səndən razı ola. Allahum məğfir lil müminin vəl müminat vəl müslümin vəl müslümin. 124 min peyğəmbər sənə duaqu ola. Allahumma salli ala Muhammedin və ali Muhammed. İnşallah elə bu gecədən sən də əvvəli üç qulhu Allah, 2000-ci Subhanallah və elhamdülillah, 3000-ci Allahumma ğfir lil müminin vəl müminat, 4000-ci salavat. Allah hamımızı bu